Azərbaycan xalqına minnətdaram hər bir dəstəyə görəm. Minnətlarımızı bildirir şəhidlər analarına, əllərindən öpürük, sağ olsunlar, var olsunlar ki, bizi dəstəkləyirlər. Sağ olsun Malayət xanım, Allah razı olsun və minnətdaram ki, bizə dəstək verir və bu işi ictimailəşdirir və kömək olur. Bir də istəyərdim ki, Azərbaycan xalqını və millətimizi təbrik edirəm müstəqillik bayramına, Azərbaycan xalqını və dövlətimizi. Və açığı istəyərdim ki, bir də burada şey edeyim ki, səfirimiz Sabir Rüzayevdir, Samir gəlməyib, günlərin heç bir iştirak eləmir. Amma bilirdilər ki, günləri bizim məhkəmədə, biləcə vacib olan məhkəmədə hansısa qanun pozuntularla artırılıb, qeyri qanunu burada saxlanılıb və 18 mayda olan qanunsuzluqlar barədə hamısını boyuna alıblar və məhkəmədən listlər silinir və heç bir sübut dəlil olmadan bizi burada 1-6 aydır saxlayırlar. Və çox xahiş edirdim ki, bizim Elmirə Axundova səfir, səfirimiz olan, yaxşı, mən başa düşürəm, qadındır, müharibə şəraitidir Ukraynada, biz demirik ki, gəlsin bura və amma sönüb özünü əvəz eləyən Sabir Zayevə məlumat verə bilər ki, bizim işimizlə məşğul olsun və bizim işimizə dəstək olsun və bir də azdan olsa da getirib anamıza, valideynimizə, mənim və yaxud Qulif Sübhan valideyninə zəng edib maraqlana bilərdi ki, nə tərdi iş, nə olub, nə deyil, advokatla şey elə bilərdi. Amma ki, heç birinin telefonuna cavab vermirlər, nə SMS-dən, nə telefona, nə advokatlarımın telefonuna cavab verirlər. Valera, bu da ki, stop, cavabda. Valera advokat Dövrənici, zəng edir, heç birinin telefonuna cavab vermirlər, yazmırlar. Cavab da yazmırlar, nə SMS-lərlə, nə zəng edir. Mən xahiş edirəm ki, bu barədə nəsə bir tədbir görülsün və Xarici İşlər Naziri tərəfindən və çox xahiş edirdim ki, apredilyona not olaraq Ukrayna tərəfindən göndərilsin. Və yenə də mən öz millətimə demək istəyərdim ki, xalqımıza, millətimizə ki, biz daima Azərbaycan övladları və əsgərləri daima həm prezidentin tərəfindəyik, həm millətimizin həm xalqını və politikanı elə çəri və xaricizi liboy vəziyyətdə biz prezidentimiz arxadayıq və biz ömrü boyu qoymarıq ki, nə Fransadır, nə Evropadır, nə başqa yerdəsində bizim səfirliyimizə hücum olsun, nə bizim diplomatlarımızə. Amma ki, hər kəs öz işini izdir eləməlidir və xaric edirəm ki, imkanı varsa bizi işimizi nəzarət altına götürüb və ictimailəşdirsinlər və apredilyona not olaraq göndərilsin həm sudebni sistemaya səfir Ukraynanın, həm də ki, Xarici İşlər Nazirliyinə. Sağ olun.